akademik avar çəkimə üzrə dünya çempionu Diana Dımçenko milli komandamıza cəlb olunub. Oxuaz saytının əldə etdiyi məlumata görə, 32 yaşlı idmançı beynəlxalq yarışlarda ölkəmizi təmsil edəcək. Diana'nın vətəndaşlığını dəyişməyə də əsas səbəb, Rusiya-Ukrayna müharibəsinə görə Ukraynalı idmançıların beynəlxalq yarışlara qatıla bilməməsidir. Qeyd edək ki, Diana 2018-ci ildə Şotlandiyanın Glasgow şəhərində baş tutan Avropa çempionatında bürünc medal qazanıb. O, 2017-2020-ci illərdə sahildə keçirilən akademik avar çəkimə yarışlarında 4 dəfə dünya çempionu olub. Dımçenkanın son uğuru isə ötən ilə təsadüf edir. O, həmin dövrdə Dünya Kubokunun İtaliyada keçirilən 3-cü mərhələsində qələbə qazanıb. Əlavə edək ki, Ukraynalı idmançı bir neçə gün əvvəl Suqovuşan və Mingəçevirdə təşkil edilən Prezident Kuboku 2022 regatasını tribunadan izləyib. Diana'nın 28-29 may tarixlərində Belqradda Dünya Kubokunun 1-ci mərhələsində iştirakı gözlənilir. Maraq üçün deyək ki, daha əvvəl də milli komandamızın heyətində Ukraynalı avar çəkənlər çıxış edib. Bunlardan Valentin Zemyaninka 2016-cı il Rio Yay Olimpiadasında gümüş, Inna Asipenka Radomskaya bürünc medal əldə edib.